Muğtari Respublikamızda sahibkarlığın inkişafına göstərilən dövlət qayğısı nəticəsində göstərilən xidmət sahələrinin sayı ilbəil il artır. Bu, əhalinin poçt xidmətləri üzrə tələbatlarının ödənilməsinə də müsbət təsirini göstərir. Sürətli poçt xidmətləri ölkə daxili və beynəlxalq daşımaların həyətə köçürülməsi baxımından kargo xidmətləri böyük rəğbətlə qarşılanır. Bu istiqamətdə fəaliyyətini uğurla davam etdirən sahibkarlıq subyektlərindən biri də Naxçıvan Kargo Məhdud Məsuliyyətli Cəmiyyətidir. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin tərəfindən Naxçıvan Karko Məhdud Məsuliyyətli Cəmiyyətinə sürətli poçt xidmətlərinin göstərilməsi üçün müvafiq lisenziya verilib. Nazirliyə daxil olan müraciəti əsasən səhətlərə komissiyada baxılmış, müvafiq araşdırma aparıldıqdan sonra Naxtəvan Muxtar Respublikası Nazirlər Kabinetinin 6 mart 2021-ci il tarixli 57 nömrəli qərarı ilə təsdiq edilmiş Naxtəvan Muxtar Respublikasında sürətli poçt xidmətlərinin göstərilməsi qaydalarında şərtlər tələb olunan şərtləri ödədiyini müəyyən edilmişdir. Komissiya tərəfindən Naxtəvan Kargo Məhdud Məsuliyyətli Cəmiyyətinə rabitə xidmətləri növünün sürətli poçt xidməti alt növünə həyata keçirmək üçün xüsusi lisenziya verilməsinə dair qərar qəbul edilmişdir. Qeyd eləyək ki, Naqçivan Kargo Naqçivan şəhəri ilə yanaşı istifadəsində yanğın təhlükəsizliyi və video müşahidə sistemləri ilə təmin olunmuş 100 kvadratmetrlik 3 saxlama manbarı, çatdırılma və kuryer fəaliyyəti üçün 2 yük avtomobili ilə Şərir, Ordubad və Kəngərlər rayonları üzrə daşınmaları həyata keçirir. Müştərilərə daha yüksək xidmət göstərmək üçün yük və bağlamaların qəbulu, daşınması və çatdırılması sürətli qanunvericilikdə nəzərdə tutulmuş qaydada həyata keçirilir. Naxçıvan şəhərində hal-hazırda 4 ofisimiz fəaliyyət göstərir. Muxtar Respublikanın digər inzibati ərazilərindən Ordubad, Şəhrur və Kəngərlər rayonlarında da ofislərimiz var, fəaliyyət göstərir. Və bizim məqsədimiz budur ki, gələcəkdə bu fəaliyyətimizi Muxtar Respublikanın bütün inzibati ərazilərində, hətta belə deyim, böyük qəsəbələrdə, böyük şəhərlərində belə bu xidmət aktivləşəcək, işləyəcək, qoyulan tələbləri yerinə yetirəcək, lisenzamızı aldıq və bundan sonraki Mərhələdə daha keyfiyyətli, daha inşaf edici bir xidmətlə insanların qarşısında olacaq. Müsahibimizin də qeyd etdiyi kimi, Naxçıvan şəhərində 3 ünvanda fəaliyyətini göstərən Naxçıvan Cargo müvafiq lisenziyanın verilməsi ilə fəaliyyət istiqamətlərini genişləndirməyi nəzərdə tutur. Fəaliyyəti təmin olunan və daha da genişləndirən kargo xidmətləri Muxtar Respublika sakinlərinin rahatlığını təmin edir. Yaqubseyev, Şövqət Kərimli, Rəşad Hüseynov, xəbərlər.